Yenə Cabir bin Abdullah radiyallahu anhdən rivayet olunan bir hadis şerifdə Allahın Resulu Peyğəmbərimiz aləysselat vəs salam buyurmuşlardır ki: Ramazan ayında Cənab Allah ümmətimə 5 şey ikram etmişdir ki, onları daha öncəki heç bir ümmətə verməmişdir. Bunlar 1 Ramazan ayının 1. gecəyə girincə Allahutaala qullarına, yan oruz tutanlara rəhmet nazarı ilə baxar. Ki Cenabullah bir qula rəhmet nazarı ilə baxdımı, artıq onu azab açatdırmaz. 2. oruz tutanların ağız kokusu Allah katında mis kokusundan daha xoşdur, daha sevimlidir. 3. Allahutaala'nın mələkləri oruz tutanların bağışlanması üçün Gecə və gündüz Allah'a yalvararlar, dua edərlər. 4 Allahutaala cənnətini əmr edər. Ey cənnətlər, oruz tutan qullarım üçün hazırlan, süslən. Artıq onlar dünyanın məşəqqətindən, zülmündən, zorluğundan kurtulub da bana gəlib ikramıma kavuşmalarına az qalmışdır. Və 5 Ramazanın sonuncu günündə Allah Teala oruç tutan tüm kullarının günahlarını affeder. Tüm günahları bağışlar.